Sumqayıt şəhər inşası var qəsəbəsi sakini Rəşad Məmmədov daşınmaz əmlakının məktəbin direktor müavini tərəfindən saxta yollarla alınmasını deyib. O, apellyasiya məhkəməsinə müraciət etdiyini və məhkəmənin çıxardığı qərarların qüvvədə olduğunu bildirsə də, Ali Məhkəmənin müraciəti geri çevirdiyini deyib. Rəşad Məmmədov obyektdə olan şəxsin özünü məktəbin direktor müavini kimi təqdim etdiyini, sənədləri də adamın var, düzəltdirəcəm mən deməsini və üstəlik polis də hədələdiyini də vurğulayıb. Rəşad Məmmədov bütün dövlət strukturlarına şikayət etməsinə baxmayaraq bir səs çıxmadığında deyib. Ali məhkəmə hər dəqiqə götürüb qaytarır. Polisə şikayət vermişəm. Bura satılıb, ortadan bölünüb satılıb. Polis bundan hələ bundan bir şey görülmür, cinayətə cəlb olunmur. Buranın da alanda məktəbin zabitçisi. Məktəbin zabitçisi də alanda deyir, mən sənəd düzəcəm, mənim adamım var. Hər dəqiqə də mənə polis nədə qorxu gəlir. Giriş bölüblər, ayrı-ayrı adamlardır. Biriş. Necə girir adam yoxdur, satıblar. İkisini də satıblar, bölünmüşdür. Yəni ki, mənə aiddir, bu da hər dəqiqə götürür, buranı çəkdirir. Bu da yeznəmizindir. Mənə aid bir şey yoxdur. Məhkəmələrə də duram, qərarlarım da qüvvədədir. Bir dənə ali məhkəmənin nə məqsədi var, qaytarır dala. Mən Nəriman müəllimlərin şikayətçi deyiləm. Allah kömək olsun. Telman Quliyevdir, şikayətim yoxdur. Allah Zeyqan müəllimin kömək olsun. Zeyqan müəllimdir, Allah kömək olsun. Heç vaxt mənim qərarlarım hamısı qanunlu qüvvədədir. Təəssüf ki, bizim suallarımız cavablandırılmadı. Hər kəs bir cavab verdi, rəhbərliyin burada olmamasını bildirdi. Vətəndaş Rəşad Məmmədov Mənzil İstismar İdarəsinin müdiriyyətində problemin olmadığını, işçilərdən isə narazı olduğunu bildirdi. Rəşad Məmmədov burada çalışanların rüşvət alaraq saxta sənət verdiklərini də söylədi. Bir cavab verdi ki, rəhbərimiz, saha rəisi buradadır, gördüyünüz gibi fotoğrafını da belə bu cür bağlayırlar. Burada yəni vətəndaşlara, jurnalistlərə münasib bu cürdür. Baxın dostum, əzizləyicilər. Bu da ölkə başçısının çağırışına olan cavablardır. Bu Sumqayıtda olan məmurlar vətəndaşlarla bu cür davranır. Qapılı bağlıdır və qapı vətəndaşların üzünə bağlıdır. Buyurun, bu idarə aradır və sizin probleminiz var. Çekdi bura, müdiriyyətin də xəbəri var. Müdiriyyətin Allah kömək olsun. Bir iki dəfə də şey eləyib ki, orada olmaz, obyektdə yaşayış kimi olmaz, icazə olmaz. Ona görə mənim rəhmətlənmə görə müdiriyyət işin deməli, dedi, qalsın. Müdiriyyətdə mənim şikayətim yoxdur. Əsas bu məhkəmə stop qoyulur, burada arvad söz var, burada da o qədər işçilər var da. Onlar niyə sənət verib, öz başına rüşvət alıb, 50 manat alıb, ona sənət verir. Burada nədir? Aha, sizin öz müəssisənizdir. Aha, dövlətindir də, düzdür. Hörmətlə yanaşar. Burada da sizin vətəndaşa yanaşdığınız qoyduğunuz hörmət. Xanım, çağırın da, biz gəlmişik. Bəlkə bu nəsə səhv bilir, bəlkə düzdürmür. Yox, əsəbləşmirəm. Nədə, üçüncü sürümdürsünüz. Belə şey olar. Demirəm, sizi dinləyirəm ki, bəlkə sizdə bir şey yoxdur. Araşdıraq, necə bilər? Yəsin Allah balasını sağlasın. Sizin müdiriyyətdə mənim şikayətim yoxdur. Allah onun balasını sağlasın. Sən niyə gəlmirsən? Mən sənin əsas burada şikayət o ki bilir, onun mən şikayətim. Jurnalistə də gətirəcəm təşkil. İnşaatçılar qəsəbəsində Bahara gəlib burada sənəd verib. Bahar öz başına, Bahar kimdir ona sənəd verib burada öz başına? Götür məktəbi zatına yer satırlar. Bu bələdiyyədə də stop qoydu. Məhkəmələr olsun. Çağırın olsa çəkin. Yaxşı, yaxşı. Gözləyin. Nə satma verin ona? Məni kəlmə bir dəqiqə. Siz kimsiniz? Söz bir dəqiqə. Məni işimi kəlmə. Get kimi xətti gətir sonra. Xətti yox, araş verim, sən vermə. Yox, mən verim. Bahara verim, kim verir? Vermə. Xətti gətir, gələ kim Bahar gəlib buraya neçə dəfələrlə, siz verməmsiniz, deyin, mən verməmsiniz. Sizdən başqa araş verəm, bax xanım. Sizdən başqa. Niyə yoxdur? Var mı gəlsin, nə ortaya? Xətti mən göstədəmirəm, verib gedirəm. Hamısı oyun oynayırsınız, kim verib, kim verib, bırak. Mən araş verəm, mənlə başqa araş verəmlər. Verənin gəlsin də çıxırdı, onlarda desin araş verəmcəm. Xətti baxalım. Xətti mən verirəm, o dövlət məsələ, mən dövlət məsələ, mən dədəmi yedir, mən gelmişim. Nə var araşmə? Gedirsən ki, boyu da araşmə edir. Mənim iştampım yoxdur. Sənin xəbərinizi deyirəm, yoxdur. Mənim xəbərim yoxdur, oğlum, bildin? Yox. Kim bilir? Mən açıq biz indi kimdən soruşaq, necə araşdıraq? Siz o gün araşdıra bilərsiniz ki, o araşın seri kopyasını götürəsiniz. Onu verirəm, xanım, onu verirəm. Yox, onu veririk. Xanım, siz bilmirsiniz burada kimə araş verilir? Ha? Bilmirsiniz kimə araş verilir, kimə yox? Mənə verilənir, mən bilirəm. O da hara özü üç
üçün verir də, kim istəyir, xanım da sizi arayış verər, siz də belə sizin işləmiş. Biz də razımız var. Mən bax. Sən inşaatçılara baxsan xanım. İnşaatçılar yox, mən bütün kvartala baxıram. İnşaatçılar başqa adamdan. İnşaatçılara bax, sən arayış vermir inşaatçılara, mühasibdən başqa heç kim arayış verən inşaatçılara vermir. Bə öz başına verməyib, sən aptekdir, bunun öz başına ev kimi yaşayış deyil. Mənə nə? Günah təkmə. Yox, sən deyirsən yoxdur, bir çıxsın da ortaya, arayış verən çıxsın ortaya. Mən sorğuna apar, hansı ortaya? Sorğun mən məhkəmənə uduzmuram, mən uduram Allah'a və Allah var başımda. Mən rüşvət verirəm nə bir şey, mən qanunu bütün məhkəmələrə uduram, mən uduzma yerim yox. Ömründə mən... Sən niyə acaba yerəməmsə sən acaba neyə verir ki? Bu araşdıra görə kimdir çıxsın ortaya? Sən o cür araşdıra bilərsən ki... Bu kimdir, sizlər hamımız bilsin, bilsin. Araşdıra bilərsən ki, oğlum. İnşaatçılar qəsəbəsi 355 kvadrat ayrılmış torpaq sənədi ayrılıb. Mən də onun vaxt baş qarşım olur bir də. Özəlləşdirməmişəm, qərarqadır, qüvvədədir, məhkəmələrdə durursun. Prost, mənim dərsim burada mənə sənəd verdi. Bu vaxtı cəhbirdən də ölçüblər, ölçüksə olur. Hamısı? Sən çox şey deyə bilərsən, onu mənə aid verir. Yox, indi sizə gəlin vətəndaş kimi soruşun, görüm ki, mən... Vətəndaş kimi sual gedirsən baş edəriyə, mənim ayrılışmaq üçün.